Quba rayon icra hakimiyyətinin başçısı İlqar Mahmudov Qəsrəş kəndi inzibati ərazi dairəsi üzrə vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda Dövlət Təhlükəsizlik Xidmətinin Quba rayon şöbəsinin rəisi, Səfərbərlik və Hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rayon şöbəsinin rəisi, rayon icra hakimiyyəti yanında İctimai Şuranın sədri, rayonun bütün idarə müəssisə və təşkilatlarının rəhbərləri iştirak edib. Səyyar qəbul zamanı rayon icra hakimiyyətinin başçısı tərəfindən Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə, eləcə də rayonumuzda görülmüş işlər barədə kənd sakinləri ətraflı bilgiləndirilib. Vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Uşaq institutları 2 iyul ayın 1-də heç bir yerdə iş yeri yoxdur, işləmir. Sivilə göndərilir. Biz dedik axı Qubada təklif edə bilirik. İxtisası nədir şu an? Ver baxım. Orta ixtisas idi, yoxsa ali təhsilli idi? Hərbi xidmət olur. Hərbi xidmət olur. Hərbi xidmətdə də olur. Nədir bunun ixtisası? Bunlar texnologiyası, mühəndisliyi. Bizdə də məsələn sivil gəlir. Çox işlənən mallar. Hə. Sivilə göndərilir. Sizdə görə çox işlər var. Var elə vakansiya. İstəyər hərbidə. Hərbini istəyər. Evladım özü bilər. Ya Yasin mənim qəbul eləsin də. Gəlsin Əgər qəbul. istəyərsə, kompüter bilikləri yaxşıdırsa, Öyrənər də olur. Burada 2 ay vakitə gedib kompüterlə. Bilmədiyini də öyrənər də cavan oğlandır. Nə problem var? biz onu göndərəcəyik, ondan Sən vaxt təyinlə burada uşaq yoxsa? nə vaxt istəyirsə gələ bilər. Benim vaxtım var. Bəli. Mənim hara gəlir? Günortadan sonra gəlsin mənim. Hərbi komissarlıq. Bəli. Bəli. Bayramda deyil. Bəli, bəli. Bəli, bəli. Sizin adınızda çox. Yasin mənim, oranın rəisidir. Hə, gəlsin ora. Mənlə söhbət edib sənəddən yığıb göndərəcək. Qəsrəş kənd sakinləri əhalinin problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə, göstərilən diqqətə və qayğıya görə dövlətimizin başçısına minnətdarlıqlarını bildiriblər. Qəbuldan əvvəl rayon rəhbəri aidiyyatı şəxslərlə birlikdə 1-ci Qarabağ müharibəsi şəhidi İbrahim Şahmərdanovun Qəsrəş kənd tam orta məktəbinin önündə qoyulmuş büstünün qarşısına gül dəstələri düzmüşlər. Sahib Məmmədli Elçin, Şuşalı, Qafqaz TV üçün.